Yahyayev Samir Cəfəroğlu. Bizim kanala müraciət edəmişsiniz ki? Sizin kanala biz müraciət eləməyimizdə oldu ki, bizim o, mən Lalafoda bir iş tapmışım, işçizəm özüm. Lalafoda iş tapdığım üçün bir dənə orada bir elektrik işinə aid olan bir iş tapmışdım. Mənə apardılar, çağırdılar ki, gəlin gedir burada, iş yeri var, zəng elədim, getdim, iş yerini tapdım. Hə, getdim burada, getdim, məni qaytdılar, onlar 10 manat pul aldılar, mənə heç bir sənətə vermədilər, bir balaca bir dənə çek verdilər. O çekdən də getdim, mən də getdim, o iş yerinə getdim, gördüm, o iş yerdə fırıldaq işi oxşuyur da, iş tadı yoxdur, heç bir şey yoxdur, hələ iş havaqsa yanvar, fevral ayında iş başlayacaq. Mən də qayıtdım, onlara ödəniş eləmişdim. Getdim, ödəniş haqqımı geri istəyəm, mənim pulumu vermədilər. Belə haqsızlıq, vicdansızlıq edirlər, adamı alladılar işindən, Nərmanov metrosundan aşağıdadır. Milləti alladılar, bir şərt mən deyiləm. Milləti alladı burada işdən təqdim edir. Nə qədər pul aldılar sizə? 10 manat. 10 manat nəyə görə aldılar? Güya sənin iş tapma haqqıdır. O da alladılar, bir neçə adamları alladılar, iş adından başqa yerlər var, öz adamları var, güya iş adını oraya düzəldilər, 10 manat belə alladılar, cəhmatı belə alladılar, güya işsiz adamları belə haqsızlıq edirlər, işlə təmir eləmirlər, o alladılar, orada da aparırlar, sonra da öz adamlarıdır. İşsiz bak, pul istəyəndə nə dedilər sizə? Pul aldılar ki, sizə bu tane bir dənə qayma yazdı ki, bu qayma ilə sizə falan yerə işə getməni getmə dedi, bizdə hələ yanvar, fevral ayında iş başlayacaq, ona tam biz adam yığırıq belə-belə. Qayıtdın, gəldi pul istədi. Hə, qayıtdın, pul istədim. Deyir, bizə də deyir, pul qayıtmır, deyir, bizə gələn pul qayıtmır. Da da təhqirlə danışdı xanımın özü, kamerada danışdılar, istəyir, biraz pis-pis, layiqsiz sözlər danışırıq. Hə, xanımın özü. Başqa nə hədələr edirlər? Başqa dedilər, səni çölə çıxıb döyərsən, bizdən pul istəməyə gəlmədi. Səni burada adamlarımız var, sən dəyən döyülmək istəyirsən, belə, elə, biz nə vaxt beləcəm danışırdı. Sonra da sonra başqa həbsdən falan. Həbsdən, səni tutdurarıq da, belə bir sözlər dedir, baxmışsan bura kimin yerdir. Bax, belə bir yer, iş yeri açıblar, elan yeri yaradıblar və elan yerində də götürürlər ki, adamı alladılar, orada iş yerinə, cəhmatın işi gücü yoxdur, heç pulu yoxdur, iş üçün müraciət elə, bunlar da işi olmayan adamlar da 10 manata fırladır, cəhmatı bir işsizlik vəziyyətində alladıb, adamlar 10 manat alırlar. Mən buradan oraya, o Nərmanovda, o iş tapma mərkəzinə, o cəhmata deyirəm, Allahını verə yerə getməyin, sizi alladılar, orada pul almaq adına, sizi o oyunda uzaq başı bir ayda iş olur, sonra alladıb, o öz adamlar, başqa adamı göndərirlər, belə şey eləyirlər, heç vaxt elə şey allanmayın, getməyin. Yəni, xalqa şey deyirsən ki, xalqa bildirirsən. Hə, getməsin, elə şeylərə inanmasınlar. Heç vaxt elə bir şeylərə inanmasınlar. Bu da boş şeydir. Hə, hamısı boş şeylərdir. Get dövlət rəsmi iş yer varsa da o başqa məsələ. Ancaq belə özəl, bunların hamısı yalan işdir, fırıldaq işlərdir. Kim o işlərə inanmayın.